Sin pero, sin pero, sin pero, sin pero. Herkese salam dostlar, mən İbrahim, yepyeni bir video ilə qarşınızdayım. Bugünkü videomuzun konsepti kadromuzda, klasmanda oynanıyor. Kadromuzda en az puanı kim alsa onu siləcəyik. Yəni bugün mütləq bir nəfər gedəcək komandadan, görək kimdir. Hamısında çox, yəni istədiyim oyunculardır hamısı da. İstəsəniz az kadroda, yəni kim istəyər ki silsin desəm, prosta video elədi konsepti. Rəqibin də kadrosuna baxaq. Rəqibin də kadrosu qəşəngdir, müdafiəsi biraz Bastoni, Cannavaro çətinlik yaşada bilir. Bir də sağ bekdə niyə sahib oynayır, mənə çox maraqlıdır. Sana ne la? Sana ne la? Neyse, keçək önə görək başımıza nə gələcək. Michael Owen'un vuruşu ilə başladıq. Samuel Ritti, Serginho, Soboslay, bombazı deyəsən o. Van de Ven, qəşəng. Görək. Çox riskli bir oyundur bu. Görək bu oyun, yəni onsuz da bu oyun katkısı az olubsa elə silinməlidir. Kylian çata biləcək? Yox, Saliba qoymadı. Ricard, Serginho, Barella, Kylian Mbappe. Kaş aşırtma vurardım ya, Allah haqqı. Kylian'ı açmamışdım axı mən. O niyə qabağa açır? Mən ona əsəbləşirəm bu belə olanda. Oyun belə yenə də əsəbləşirəm. Oha, Qaqaşın da bütün pasları keçdi. Bu nə double müdafiəyə aldı ki? Qorxma Qaqa, atmayacam elə. Harbi mi? Axırıncı paslarımız məsəl odur. Van Dijk, Hakimi. Mbema'nın keçmişdim əslində. Elə bilim keçmədi. Arxaya verdim. Mbema ayıb. Bu rəqib müdafiəyə almasa lap yaxşı olacaq. Savio. Qapıçı necə tutdu? Mən oranı o qədər incə oynamışdım ki, yəni bu boylu adamın içində belə bir pas eləmək çox çətin bir şeydir. Qoldu görəsən. Caicedo. Burada o öldü ya o. Yox, yaxşı değildi pas. Mbemo! Çok mükemmel bir gol. Halaldı. Çok yaxşı bir goldu. Hoşum geldi Mbemo. Mbemo silinməyəcək dostlar, o 100%'dir. Barella, Caicedo. Əslində Mbappé'yə qaldırmışdım. Alınmadı. Van de Ven yaxşıdır. Axırıncı paslar.
Kaysedo da yaxşıdır. Birinci tam 1-0 bitdi dostlar. Onsuz da yəqin gördüyünüz kimi, yəni üstün biz oynamışıq. Rəqib heç atak edə bilməyib. Yox, yaxşı keçmədi top. Qapıcı. Avekan getmə də sən, nə olar? Tək güvəndiyim qapıcı sənsən oyunda. Oha, bu nə pas idi? Kim verdi onu? Yadımdan çıxdı. Bu niyə belə depar atdı ki? Ya yatırdı rəqib 2 dəfə bizə. Məsələn sən məndən. Versene. Oğlum versene. Bomba vuracaq. Bir bezli mövcud, bir bezli zarafasız kayra ancaq. Görək ara vuracaq. Qapısı ilə vursa ortaya vuracaq. 100%'dir. Yox, bundan vurdu. Buradır məncə. Birinci orta fikirləşib bu yana getdim ona, halaldır. Heç nə demirəm. Mbappe. Köşe. Oyuncu dəyişikliyini edək məncə dostlar. Yoxsa bu gedişlə ya da yox, 70-də gedərik. İndi yeri yoxdur, 70-də gedərik. Görək Soboslay nə edəcək. Asla da. Hakimi qoyma, köşe. Sağ yola indir. Qaç. Ver. Niyə arxaya dabanla, niyə artist eləyirsən ki Mbappe? Keçmirik paslarımızı. Yine gəlir. Bu səfər olmaz. Bir dəfə olur o qaqa. Barella, sən silinsən zor olar. Həsəbləşdirdiyim mənə bütöv. Vandevin. Çəkib biraz aldım, alınmadı. Oyun getmir nəsə. Keçmir bizim paslarımızı. Kavis'te atsak biraz. Bu neydi? Bu neydi? Soboslay heç elə oynamır da yəni sən o. Offside. 1-1 tutardı oyun. Yorgunuz baba be. Mutsuz ve yorgunuz. Boş. Kim silindi görəsən? Baxmaq istəmirəm. Rəqib ikinci time biraz ələ aldı oyunu. Posu momentum çevrildi də ona. Oyuncu dərəcələri. Sən istəməm qaqa. Mbuemo, Van de Ven, Barella,
Ne yuxarıdasan Barella, Oliver Kahn da qalır. Van Dijk, Hakimi, Caicedo da qalır. Saviola da qalır, Mbappe da qalır. Nuno Mendes, Rijkaard. Gitme burada kal gitme. Rijkaard silinir. Sağ ol Rijkaard. Ben olsam yerine başka birini koyamazdım. Rijkaard da getdi dostlar. Olanda belə də olur. Əgər belə videoların ardına gəlməyini istəyirsə, yəni bu belə oyuncu silinmə videolarının ardına gəlmək istəyirsinizsə zəhmət olmasa like atıb kanala abunə olmağı unutmayın. Nəysə dostlar, görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Bay bay.